yine o bağ olaydı. Yine yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kamalıydıq. Sizə qonşu olaydıq. Yine o bağ olaydı. Səni tez-tez görəydim. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam. Arzuya bax sevgilim. Tellərindən incəmi? Söylə. Ürəyincəmi? Yenə o bağ olaydı. Yenə sizə gələydik. Danışaydıq, güləydik. Ürkək baxışlarında ruhumu dindirəydin. Məni sevindirəydin. Gizli söhbət açaydıq ruhuna ehtiyacından, qardaşından, bacından. Çəkinərək çox zaman söhbəti dəyişəydin. Mənimlə əyişəydin. Yenə də bir vuraydı qəlbimiz gizli-gizli. Sən, ey əsmər bənizli.